tepelerden, Kafkaslardan gelen bir ressam gibi adının hallanması. İkinci, onun Atatürk'ümüzü Mes Natura'dan çeken bir ressam olduğunu. Ve üçüncü, onun hayatındaki birçok özellikler, o küskünlükler, o çetinlikler, bunlar hamısı beni silkeledi. Ve elə həmin gün, tədbirdən sonra yaxınlaşdım İbrahim, çox dəyərli Elşad mənimə, dedim ki, Allah mənə qismət eləsə, ömür versə, mən mütləq mütləq İbrahim bəyi bacardığım qədər Azərbaycanda tanıdıb təbliğ edəcəm. Mən hər zaman auditoriyada tələbələrimə deyirdim. Deyirdim, bəli, bir xalq öz mənəvi keyfiyyətləri ilə, öz maddi mənəvi sərvətləri ilə tanınır, sevilir. Xoş gördüyünüz izləyicilər, hal-hazırda Kanal 3 kamerası Bakıda Atlas Oteldədir. Dəqiqələr sonra bu salonda rəngləri danışdıran Adam kitabının filologiya elmləri namizədi, filologiya üzrə fəlsəfə doktoru, Milli Mədəniyyətin Təbliği İctimai Birliyinin sədri Jalət Cəfərovanın tərtibatında onun hazırladığı rəngləri danışdıran Adam kitabının təqdimi olacaq. Nədir bu kitab, nədən bəhs edir? Bax, Soydaş proqramının bugün sizə təqdim olunan bölümündə məhz bu kitabın təqdimatı, bu kitabla eyni adı daşıyan filmin də təqdimatını izləyəcəksiniz. Öncə nəzərinizi çatdırım ki, dünya şöhrətli rəssam Ölməz Mustafa Kamal Paşa Atatürk'ün Naturadan rəsmini ilk çəkən rəssam İbrahim Safinin həyat və yaradıcılığına həsr olunur bu kitab. Gəlin birlikdə izləyək, birlikdə dəyərlərimizə sahib çıxaq. Sentyabrın 21-də Bakının Atlas Otelində filologiya üzrə fəlsəfə doktoru, Milli Mədəniyyətimizin Təbliği İctimai Birliyinin sədri Jalət Cəfərovanın qələmə aldığı, Atatürk'ün Naturadan ilk rəsmini çəkmiş dünya şöhrətli rəssam İbrahim Safinin həyat və yaradıcılığına həsr edilmiş rəngləri danışdıran adam kitabının və Etibar Məmmədovun rejissorluğu ilə hazırlanmış eyni adlı filmin təqdimatı keçirilib. İordaniyanın səfiri Sami Asim Qoşi, Türkiyə səfirliyinin ikinci katibi Gözdə Çağdaşın da iştirak etdiyi təqdimat mərasimində çıxış edən sənətşünaslar Ziyadxan Əliyev, Ülkər Veysəlli, rejissor Gəray Əlibəyov, tarixçi alim Ələsgər Siyablı çıxış edərək İbrahim Safinin həyat yolu, yaradıcılığı haqqında fikirlərini bölüşüblər. Alqışlarla müşahidə olunan təqdimat mərasiminin sonunda ailəsi adından İbrahim Safinin qardaşı nəvəsi Elşad Səfiyev və müəllif Jalət Cəfərova çıxış edərək iştirak edənlərə öz təşəkkürlərini ifadə ediblər. Mərasimdə ölkənin tanınmış elm və sənət adamları iştirak ediblər. Bir neçə il bundan öncə İbrahim Safi adına düzənlənən bir tədbirdə oldu. Və İbrahim bəylə bağlı deyilən fikirlər içərisində üç məqam məni sözün həqiqi mənasında silkələtdi. Bir çox mənbələrdə onun Qafqazlardan gələn rəssam olduğu və onun Azərbaycan kökənli Naxçıvan bölgəsindən olduğu və üçüncüsü onun Mustafa Kemal Atatürk'ün portretini ilk Naturadan çəkən rəssamlardan biri olduğunu. Elə həmin gün özümə bir söz verdim, bir yol xəritəsi çizdim. Bu şəxsiyyəti, bu rəssamı Azərbaycana, Azərbaycan vətəndaşına, Azərbaycan mədəniyyətinə bir milli mənəvi dəyər kimi tanıdacağım. Dəfələrlə İstanbulda onun doğulduğu Şərur rayonunun indiki Cəlil kəndində oldum. Qohumları ilə münasibətdə oldum. Onun haqqında məlumatlar topladım. Arxivlərdən, insanların söhbətlərindən və anlaşılan bu oldu ki, həqiqətən İbrahim Safi elə bir zəngin yol keçib ki, onun haqqında yazılanlar, əgər bugün biz ortalığa bir kitab, film qoymuşuqsa, hətta dəryada bir damla deyil. İbrahim Safi həm də ictimai bir xadim olub. İbrahim Safi böyük bir turançı olub, türkçü olub. O hisslərini, o ideyalarını yaşayıb. Və siz təsəvvür edirsiniz, 18 yaşında bir gənc vətənini tərk eləyəndən sonra yenidən vətəni görmək həsrəti ilə qovuşan, amma ona qovuşa bilməyən ömrünün sonuna qədər bu hissləri özündə hər gün, hər saat yaşadan bir adam və bütün bunların müqabilində son günlərinə qədər, ömrünün son saatlarına qədər o ideyasından, türkçülük, turançılı ideyasından əl çəkməyən və fırçasını bir gün dayanmayan İbrahim Safi. Bilirsiniz, mən bayaq auditoriya qarşısında danışmaq istədim. Hiss elədim ki, kövrəlirəm və İnsanlar da kövrətmək istəmədim. Ancaq indi biraz güc toplayıb özümdə demək istəyirəm. Bu kitabı və filmi bitirəndən sonra
çok narahçılığım var idi. Ümumiyyətlə, istənilən bir yaradıcı işdən sonra insanın, yaradıcı adamın içərisində bir narahçılıq var. Necə olacaq, nə tər olacaq, necə qarşılanacaq. Və rüyamda belə bir şey gördüm. İstanbuldayam, böyük bir ərazidə rəssamlar şəkil çəkirlər. Hər kəs başı qarışıq şəkil çəkir. Və birdən bu insanların arasında İbrahim Səhifini görürəm. Kitab 280 səhifədən ibarət olub, 3 dildədir. Azərbaycan türkçəsi, Anadolu türkçəsi və ingilis dilində. Kitabda və filmdə Türkiyənin çox tanınmış, sayılan, seçilən sənət adamları, ictimai xadimlər çıxış edir. Mən sevə-sevə onların adlarını çəkmək istəyirəm. Rəssam Ayla Akyol, rəssam Timur Taştakin, rəssam Fazil Akyol. İbrahim Safini çox yaxından tanıyan, ömrünün sonlarında onun İbrahim bəyin son vaxtlar əlləri əsirdi, onun imzasını çəkən Həbib Giraz yazar, rəssam, kolleksiyonerdi. Moshe Grossman, İbrahim bəyin ilk jurnalisti, onun haqqında ilk məlumatı verən. Haluk Sönər, Günay Sönər, bunlar ər, arvad, ikisi də professor cərrahdılar və tələbəlik vaxtından İbrahim bəyin əsərlərinin daim axtarışını eləyib, həmişə onun əsərlərini sevə-sevə alıb, bugün də evlərinin divarlarını bəzəyir. Bundan sonra Azərbaycan Türkiyə Kültür Mədəniyyətinin mərkəzinin rəhbəri Hikmət Ərb, bizim dəyərli hocamız, professor cərrah İbrahim Yıldırım Azərbaycan haqqında hər zaman sevə-sevə danışır və yeri gəlmişkən İbrahim bəy elə özü də Azərbaycan kökənlidir. Çox uşaq vaxtından ailəsi ilə birlikdə Türkiyəyə köçmüşdür. Və filmimizin çəkəndən sonra 3 ay sonra dünyasını dəyişən və İbrahim Safinin həyatında çox önəmli rol oynayan Naci Tərzi, rəssam, kolleksiyoner. Bundan sonra Azərbaycanda sənətşünaslıq üzrə fəlsəfə doktoru Ülker Veysəlli filmimizdə və kitabımızda yer alıb. Mən çalışmışam ki, filmdə kimlər çıxış eləyibsə, söz deyibsə, kitabda da onlar haqqında və eyni zamanda bu insanlarla görüşərkən onlardan aldığım təsir, onlardan aldığım türklər mənə etkilənmə, bütün bunların hamısını belə deyə də verə bilim, əgər verə bilmişəmsə. İbrahim Səhfi mənim babamın qardaşıdır, doğma qardaşıdır. O 19-cu ildə Türk ordusu ilə birlikdə Türkiyəyə qayıdıb, orada rəssamlığını davam elətdirib və məşhur rəssam olub. Biz onu orada tecə bilmirdik. Amma o çox sonradan öyrəndik ki, o uşaqlıqdan rəssamlığına məşğul olub. Moskvada Rəssamlıq Akademiyasına qəbul olub. 17-ci ildə Rusiyada inqilab başlayanda Naxçıvana qayıdıb və Zəngəzurda Türk ordusunun tərkibində ermənilərə qarşı vuruşub. Sonra isə əlbəttə türklərlə qayıdıb Türkiyəyə, elə bilib ki, orada oxuyub təhsilini davam etdirib qayıda bilər. Sonra sərhədlər bağlanıb qalıb orada və 1942-ci ildə vətəndaşlığı qəbul edib və başlayıb öz sərgilərini açmağa Türkiyədə məşhur rəssam olub. Məncə Türkiyədə də Avropada tanınır. İbrahim Səhfi barədə mən uşaq idim. O vaxt eşitirdim ki, biri mənim atamın əmsi Türkiyədə rəssamdır. Amma nə dərəcədə məşhur olduğunu xəbərim yox idi. Yadımdadır ki, mənim danışırdılar ki, mənim babamı çox əziyyət çəkib onun qardaşının Türkiyədə olmasından. Babam özü məşhur həkim idi Azərbaycanda. Onun kariyerasına da zərbə vurulub qardaşının orada olması. Lakin 60-cı illərdə artıq biraz yumuşalma gedəndən sonra bir gün getmişdi onu görməyə, bir üç ay orada qaldı, gəldi, sonra biraz məlumat onun haqqında bildi. 72-ci ildə bir gün də rəhmətə gedəndən sonra tam yenidə əlaqəmiz kəsildi. İndi hazırda Azərbaycan müstəqillik qazanından sonra ətraflı məlumatlar gəlməyə başladı Azərbaycana və
şekilde simartalım. Burada tedbirleri kesilir. Bir nece yerde Atatürk merkezinde kesilmişti. Ben de orada işler söylemiştim. Şimdi bugün de Zalı Hanım'ın kitabının təqdimatı oldu. Çok mühteşem tedbir idi. Ben de orada işler söyledim. Ve çıkış diledim. Ve buna göre de söz minnettarım. Azerbaycan'da resim sanatı zaten çok güçlüdür, çok kuvvetlidir ama bunun daha da gelişeceğinden benim şüphem yoktur. Ve eminim ki her alanda olduğu gibi sanat alanında da bu güzel birlikteliğimiz geçmişte olduğu gibi bugün de aynı şekilde devam edecektir. Safi hem de benim için, bizim için ona göre önemli bir insandı ki en zamanda İbrahim Safi'nin yani Rehman Safiyev'in doğulduğu baş Nuraşen kəndinin qonşuluğundakı Mahmud kəndi ben doğulmuşam, boya başa satmışam. Səfiyevlər büyük bir nesildir. Türkiye'de en meşhur kolleksiyalarda İbrahim Safi'nin eserleri saxlanılır. Ve böyle bir söz de geldi Türkiye'de ki, hansı kolleksiyada İbrahim Safi'nin eseri yoksa da demek ki kolleksiyaya bakmağa değmez. Yani